Bir neçə gün öncə qardaşı övladlarını baltalayan Cəlilabad rayonunun Üçtəpə kənd sakini bugün dəfn edilib. Axşam saatlarında Əli Nağıyevin nəşi polis əməkdaşlarının müşayiəti ilə kənd qəbristanlığına gətirilib və məhdud sayda şəxsin iştirakı ilə torpağa tapşırılıb. Qeyd edək ki, Əli Nağıyev bir neçə gün əvvəl qardaşı övladları Hüseyn və Həqiqət Nağıyevlərə balta ilə xəsarətlər yetirmişdi. Aldığı ağır xəsarətlərdən Həqiqət Nağıyeva ölüb, hadisədən sonra polis tərəfindən saxlanılan Əli Nağıyev isə bugün ölüb. Sumqayıt-Pirşağı avtomobil yolunda hakim Aynur Rızayevanın ölümü ilə nəticələnən qəzanı törədən Nuran Abdurrahmanovun barəsində həbs qəti imkan tədbirinin seçilməsi barədə təqdimata baxılıb. Səbail rayon məhkəməsindən hakim Azər Tağıyevin sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən təqdimat təmin edilməyib. Məhkəmə Nuran Abdurrahmanovun ev dustaqlığı qəti imkan tədbirinin tələblərinə əməl etməsini, himayəsində azyaşlı övladların olmasını nəzərə alaraq onun barəsindəki qəti imkan tədbirini qüvvədə saxlayıb. Xatırladaq ki, hadisə 2025-ci il dekabrın 22-sində Sumqayıt-Pirşağı avtomobil yolunda baş verib. Belə ki, Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hakimi Aynur Rızayevanın avtomobili hərəkətdə olarkən qarşıdan gələn avtomobillə toqquşub. Qəza nəticəsində avtomobilin sürücüsü ağır xəsarətlər alıb, hakim Aynur Rızayeva isə hadisə yerində vəfat edib. Qeyd edək ki, Aynur Rızayeva şəhid övladı olub. O, 2022-ci ildən məhkəmə sistemində fəaliyyət göstərib.